Hor Yunan sözünden götürülüb, Horus, yəni mühəndislərin kollektivi deməkdir. Hor qədim incəsənət növlərindən biridir. O hissləri, xəyalları oxuyan insanların iradələrini birləşdirir. Onların zövqlərini və qəlblərini tərbiyələndirir. Qədim tarixə əhəmiyyətə malik olan Yunanistan xor mədəniyyəti xüsusi maraq doğurur. Burada gənclərin tərbiyəsində əsas vasitə kimi çıxış edən xor musiqisi birincilik təşkil edərək təlim-tərbiyə prosesində əsas yer tuturdu. Təsadüfi deyil ki, Yunanistanda xorda oxuya bilməyənə savadsız adı verilirdi. Qədim zamanlardan bu ölkədə xor musiqisi xalq bayramlarında ifa olunurdu. Ölkənin müxtəlif şəhərlərində xor ansamblinin açıq və ümumi yarışları keçirilirdi. Bizansın xor mədəniyyəti ancaq feodalizm dövründə yüksək inkişaf pilləsinə qalxmışdır. Onun çiçəklənmə dövrü isə 6-7-ci əsrlərə aid edilir. Orta əsrlərdə Qərbi Avropa ölkələrinin professional xor sənəti katolik kilsələri ilə monopoliya edilmişdi. Qriqoryan oxuması adı katolik kilsəsində oxuyan reformatorlardan biri Roma papası Böyük Qriqoryan adı ilə bağlıdır. Oxu musiqisi unison quruluşda və yalnız həmcins kişi xoruna aid edilirdi. Xor musiqisi qədim Misirdə və Babildə xalq hərəkatı zamanı səslənirdi. Hindistanda isə qadın xorları yalnız Çar və Rəccə dövrlərində yüksək peşəkar səviyyəyə çatmışdılar. Tarixi qaynaqlardan belə aydın olur ki, İslam aləmində xor ifaçılığı müəzzinlərin minarələrdə və sufi dərvişlərinin dinlənmə zamanı kollektiv şəklində oxuması, eləcə də kölə qadınların məclislərdə oxuması şəklində olub. Azərbaycanda ilk peşəkar xor mədəniyyətinin banisi Dahı Üzeyir Hacıbəyovun adı ilə bağlı olub. O tək bəstəkar kimi deyil, həm də xormeyster kimi xor sənətinin yayılmasında və sevilməsində çox işlər görmüşdür. Ümumiyyətlə, cəmiyyətdə belə bir yanlış fikir formalaşmışdır ki, birlikdə mahnı oxuyan hər hansı bir insan qrupuna xor kollektivi demək olar. Bu düzgün fikir deyil. Mahnının belə oxunuşuna kütləvi və ya məişət mahnı ifaçılığı demək olar. Əsərdə verilmiş fikir və düşüncələrin obrazlı əməsanal məzmununu dinləyiciyə düzgün çatdıran, müəyyən səviyyədə vokal ifaçılığı texnikası elementlərinə yələnmiş bədii ifadəlik imkanlarına malik olan ifaçı kollektivinə xor deyilir. Xor tərkibinə görə həmcins və qarışıq, ifaçıların sayına görə isə böyük və kiçik olur. Həmcins dedikdə qadın, kişi və uşaq xorları nəzərdə tutulur. Qarışıq xor iki qrupdan ibarətdir. Qadın və kişi səsləri. Qadın səslərinə soprano və alt, kişi səslərinə tenor, bariton, bas və oktavlar aiddir. Xor kollektivində hər qrup öz özlüyündə bir neçə partiyaya ayrıla bilər. Xorda öz diapazonuna görə təqribən eyni, eləcə də tembrinə görə yaxın səslərə malik olan oxuyanlar qrupuna xor partiyası deyilir. Xor partiyalarının müvəqqəti olaraq 1, 2, 3 və daha artıq səslərə bölünməsinə divizi deyilir. Hər xor partiyasının müəyyən diapazonu və yaxud səs həcmi vardır. Xor partiyasının diapazonunu ümumi diapazona və işlər diapazonuna bölürük. Qarışıq xorda ən azı 12, ən çoxu 100-120 müğənni olur. Eyni zamanda xorun akapella və instrumental müşayiəti növləri vardır. Xor üçün nəzərdə tutulan musiqi əsərlərinə müstəqil əsər, opera, messa, oratoria və yaxud kantatan bir hissəsi aid edilir. Xorlar yalnız miqdar və keyfiyyət əlamətlərinə görə deyil, həmçinin profil və ifaçılıq imkanlarına görə fərqlənirlər. Bu elementlərinə görə də xorları aşağıdakı qruplara bölmək olar. Konsert xorları, mahnı və rəqs ansamblı, opera xorları və dramatik teatr xorları, musiqi təsis müəssisələri xorları, xalq xorları, məktəb xorları və üst fəaliyyət xorları.